Salam. Akşamınız hayır olsun. Aziz vətənlər, değerli dostlar, hörmətli xanımlar və bəylər. Vəd etdiyimiz kimi Allah'ın köməyi biz 34-cü söhbətimizi başlayırıq. Bugünkü söhbətimizin mövzusu ər və arvadın şəxsi hüquq və vəzifələridir. Bu barədə danışacağıq. Amma mövzuya keçməmişdən qabaq bəzi məlumatları istəyirəm sizinlə bölüşəm. Əvvəla bilirsiniz ki, xalqımızın görkəmli ziyalısı, gözəl insan, olduqca savadlı və prinsipial hüquqşünas Əyüb Kərimov dünyasını dəyişib və sabah saat 11-dən başlayaraq bu zooparkın yanındakı Tural mərasim evində onun yas mərasimi keçiriləcək. Mən Əyüb Kərimov sevənlərin hamısını ziyalılarımıza bu məlumatı mövzuma boş bildim. Burada iştirak eləmək hamımızın vəzifəsidir, amma təəssüf ki, mən iştirak elə bilməyəcəyim, çünki elə necə məlumat almışam ki, bizim kəndimizə, Naxçıvanın Cəhri kəndində çox böyük itki üz verib kəndimizə. Bizim kəndin ən böyük ziyalılarından biri Qədir Qədirzadə, tarixçi alim dünyasını dəyişib. Bugün torpağa tapşırıldı, mən bu gecə Bakını tərk edəcəyəm. Qadızadənin yas mərasimində iştirak etmək üçün mənim borcumdur bir ziyalı qarşısında. O son anda bizim ona verəcəyimiz borcdur. Allah hər ikisinə qəni-qəni rəhmət eləsin. Və mən hamınıza xəbərdar edirəm ki, sabah saat 3-də bu inşaatlar metrosunun yanında, məhsul stadionunda Milli Şuranın dəvəti ilə AXCP və müsavat başda olmaqla bütün müxalif təşkilatları, ümumiyyətlə xalqın ümumxalq mitingi keçiriləcək. Hamımızın orada iştirakı vacibdir, arzu olunandır. Çünki bilirsiniz, indiki bu tip rejimlərə qarşı xalq əgər kütləvi şəkildə öz etirazı bildirməsə, öz mövqeyini sərgilənməsə, ortalığa qoymasa, heç də dəhşəsi deyil. Əziz vətənlər, salam, hamınızı xoş gördük, axşamınız xeyir olsun. Əgər bu məsələ ilə bağlı ər və arvadın hüquq vəzifələri və əmlakçıların rejimi ilə bağlı kiminlə sualı olsa, məhkəmə təcrübəsindən, şəxsi həyatından və s. mən imkanım daxilində bütün suallara cavab verməyə çalışacağam. Və sonunda da sizə bir yaxşı, özümü yaxşı bildiyim şeyi dinlədəcəyəm. Bugün çalışacağım ki, söhbətimizi tez yüzünlə artıraq, çünki mən uşağa bilet almışam, getməliyəm dediyim kimi. Əziz vətənlər, əvvəla başlayaq Azərbaycan Respublikasının konstitusiyasından. Siz bilirsiniz ki, konstitusiyamızın 25-ci maddəsi bərabərlik hüququ adlanır. Orada yazılıbdır ki, birinci hissəsində hamı qanun və məhkəmə qarşısında bərabərdir. Hamı qanun və məhkəmə qarşısında bərabərdir. Mən həmcə deyirəm, çox adam başa düşmək istəmir mənim. Mən şəxsən istənilən diktatura rejimində də yaşamağa hazıram. Tək ki, o diktaturanın qanunları qarşısında da hamı bərabər olsun. Və ya da məhkəmə qarşısında hamı bərabər olsun. Çox təəssüf ki, Azərbaycanda diktatura rejimi qurulsa da, bir ailənin hakimiyyəti bərpa olsa da, bərqərar olsa da, hələ ki, bana çalışırlar, inşallah xalqına imkan verməz. Amma bunların da qanunları qarşısında cəmiyyətin ayrı-ayrı fərdləri bərabər deyil. Deyək ki, məsələn, məhkəmə qarşısında bərabərlik yoxdur, çünki bu bazarın qiyməti dəqiq deyil. Səndən əgər 3 min alırlarsa, o işdən 5 min alırlar. Bir işdən 2 min alırlar, eyni işdən başqa bir hakim 5 min alır. Onun bərabərli yoxdur. Məsələn, taksana qoyarlar ki, dəqiq filan işte 1000 manat, 2000 manat. Ama bilər de özür ki, bu məhkəmədə qayda bilərdir. Ama qeyri bərabərlik var. Hatta rüşvətdə belə qeyri bərabərlik var. Deyək ki, məsələn, eyni əməli törədiblər. Biri 10.000 dollar güya, öyle şərbötdən daha bu. Ama deyək ki, düzdür güya. Gözəl bayramını 10.000 dollar keçirib Azərbaycana pul gətirir. Kimsə milyonlarla pulu oğurlayıb xaricə qaçırdı. Buna 3 il, öbürlərə şərəf ordeni. Buna 3 il, öbürsündə şərəf ordeni. Haqqı dediyinə görə Fuad Qəhrəmanlıya 4 il, 5 il, Talib Ağızadə 18-20 il,
yalan danışan, yaltaqlanan və bu yaltaqlı fonunda da dövlətin, millətin sərvətlərini taylayan adamlara medal, orden, mənsəb, vəzifə və s. Yəni demək istəyirəm ki, bizim konstitusiyamızda bərabərlik hüququ nəzərdə tutulsa da qanun və məhkəmə qarşısında faktik olaraq bu belə deyil, lakin buna baxmayaraq həmin maddənin, yəni 25-ci maddənin ikinci hissəsində kişi və qadınların eyni hüquq və azadlıqlara malik olması təsbit olunub. İlk baxışdan düşünmək olardı ki, birinci bənd varsa, birinci hissə varsa konstitusiyanın o 25-ci maddəsində hamı qanun və məhkəmə qarşısında bərabərdir. Onda kişi və qadın hamı anlayışa daxil olur da, buna nə ehtiyac var idi? Amma buna çox böyük ehtiyac var. Kişi və qadınların cəmiyyətdə bərabər hüquq və vəzifələrə yox ha. Hüquq və azadlıqlara malik olmasının konstitusion qaydada təsbit olunması olduqca vacibdir və önəmlidir. Bu da cəmiyyətimizdə ən azı bu konstitusiyanı qəbul edən Azərbaycan güya qanunverici tərəfindən qadın hüquqlarına, qadın haqlarına nə qədər önəm verilməsini göstərir, sübut edir. Təki bu yazılanlara əməl olunsun və qadınlarımız həqiqətən də bərabər olsunlar kişilərlə. Əziz həmvətənlər, əziz dostlar, deməli, vəziyyət necədir? Ər və arvad ailə münasibətlərində tam hüquq bərabərliyinə malikdirlər. İstər analıq, istər atalıq, yəni valideynlik, istər uşaqların tərbiyəsi və təsirində, eləcə də ailənin digər məsələlərində ər və arvad tam bərabər hüquqlara malikdirlər və eləcə də ər və arvad özlərinə məşğuliyyət, sənət, peşə və yaşayış yeri seçməkdə azaddırlar. Əslində baxsanız qanunda bu təsbit olunsa da yaşayış yeri ilə bağlı mən istəyirəm öz fikrimi deyəm. Burada bunu saxlayaq. Qayıdaq bu məsələyə. İstəyirəm mən sizə xatırladam ki, ər və arvadın hüquqları ilə bağlı konstitusiyamızın 25-ci maddəsinin 2-ci hissəsi və mülki məcəlləmizin 225-ci maddəsi var. Ər və arvadın ümumi mülkiyyəti, o 225-ci maddədə ər və arvadın əmlakının, yəni bircə əmlakının rejimini müəyyənləşdirir. İstəyirəm bu barədə qısa deyəm, sonra qayıdarıq ər və arvadın ailədəki hüquq vəzifələrinə, hüquq azadlıqlarına. Dostlar, ər və arvad birgə nikah dövründə qazandıqları bütün əmlak, əgər nikah şəhadətlə müqaviləsində, bilirsiniz də qanunda nəzərdə tutulub ki, ər və arvad kişi və qadın ailə quranda onlar öz aralarında nikah müqaviləsi bağlaya bilərlər və bu nikah müqaviləsində bir ailə daxilində, bir ailə münasibətləri çərçivəsində rast gəlinə bilən bütün halları, hadisələri, münasibətləri həmin o müqavilə ilə nizama sala bilərlər. Əgər belə bir müqavilə yoxdursa, onda ər və arvadın birgə nikah dövründə qazandıqları bütün əmlak onların ümumi mülkiyyəti sayılır. Yəni, onların payları bərabərdir, əlləliyyədir. İkincisi, nikaha girənə dək, ailə qurana dək, qadının özünə və kişinin özünə məxsus olan əmlaklar onların şəxsi mülkiyyəti sayılır. Eləcə də birgə nikah dövründə və ya ondan əvvəl bağışlama yolu ilə və vərəsəli yolu ilə əldə etdikləri əmlak onların şəxsi mülkiyyəti sayılır. Əsas vətənlər, bir vacib məsələnin məhkəmə təcrübəsində çox-çox tez-tez rast gəlinən bir halıxı edirəmək istəyirəm. Ər və ya arvadın özünün şəxsi əmlakı bir halda ər və arvadın birgə mülkiyyəti hesab edilə bilər məhkəmə qaydasında. O da o haldır ki, ərin və ya arvadın əmlakı ərin və ya arvadın yəni qarşı tərəfin əmlakı hesabına pulu hesabına əmrimi deyə, əlavə qurğuları yerləşdirməsi və s. bunların hesabına qiyməti həddən artıq artarsa, dəyişərsə onda məhkəmə qaydasında ər və arvada məxsus əvvəlki o şəxsi əmlakı var, onların birgə mülkiyyəti hesab edilə bilər. Misal üçün deyim ki, qadın ərə gedir, ərinin bir evi var. Bir tutaqlı bir evdir, köhnə evdir, təmirsiz və s. Qadının atası, gəlinin atası təcrübədə bu Bakıda çox tez zor deyə, mən istəyirəm bunu bilərsiniz,
Qadının atasının verdiyi küllü müddət pul hesabına bu ev təmir olunur. Əgər əvvəlki qiyməti 50 min idisə, bu təmirdən sonra bu 100 min olur. Bu təbii ki, qadının valideynlərinin onlara verdiyi kömək nəticəsində baş verir və yaxud da qadının özünün şəxsi pul hesabına bu baş veribdir. Belə halda onda qadının hüququ var ki, verib məhkəməyə ərinə məxsus və ya təhdid ola bilər. Ola bilər ki, məsələn, bir ata öz qızını ev bağışlayıb. Bu da ayrıca gənclər ailə qurublar, qızın evində yaşayırlar. Oğlan tərəfinin qoyduğu pul hesabına qızın evi təmir olunubdur, qiymətə minibdir. Onda belə evi birgə mülkiyyət hesab elətdirmək olar məhkəmə qaydasında. Daş, qaş və zinət əşyaları istisna olmaqla ər və arvadın birgə nikah dövründə şəxsən fərdi istifadə edək də belə fərdi istifadə etdikləri əmlak onların şəxsi əmlakı sayılır. Sabah Allah uzaq eləsin, nikah pozulanda, ailə dağılanda o kim ki nədən istifadə eləyibdir? Şəxsi əmlak şey kimi də belə istehlak vasitəsi kimi verilir həmin adama. Amma birgə nikah dövründə alınmış daş qaşdır, zinət əşyalarıdır. Bunlar ailənin birgə mülkiyyəti sayılır. Bir baxın, bu məsələdə bir bana dikkatli olmak lazımdır. Ben kesen sohbetimizde bu nikahın itibarsızlığına bağlı bazı öz fikirlerimi dedim. Açıkı deyim ki, bir çox hukukşünas dostlarımdan ben eleştiri aldım. Bana itiraz edenler de çok idi. Benim mövqeyimi müdafiye edenler de xeyli var idi. O da neyle bağlı idi ki, ahlaksız edilen kadın eğer evden gelirse, kovurursa, aile dağılırsa, onda o kadının hüquqlarının məhdudlaşdırılması demek ki, ben dedim, uşaqdan məhrum olunsun, əmlakdan məhrum olunsun, bütün hüquqlardan məhrum olunsun. Buna bir çox hüquqşünaslar mənimki kimi yanaşmırlar təbii. Etirazlarını bildirlər. Tamam alternativ fikirlər dedilər. Qızın zinət əşyaları ilə bağlı yenə də fikir ayrılığımız var. Bir çox hüquqşünaslarla. Məsələn, mən hesab edirəm ki, qanunda yazsa da ki, qadına verilən hədiyyələr onun şəxsi mülkiyyətidir. Amma pozulun nəticəsində ailə dağılırsa, qadının əxlaqsızlığı nəticəsində de ailə dağılırsa, ona verilən hədiyyələr geri qaytarılmalıdır. Mütləq o qadına heç də verilməli deyil. Niyə? Çünki bir kişi bir qadına hədiyyəni məhz ona görə verir ki, toy günü toya xərç çəkir, bəzən minlərlə, on minlərlə pul xərcləyib qadına qızı zinət əşyaları alırlar. Bunu ona görə iki tərəf edir ki, o onunla bir ömür həyat yolda kimi yaşamaq niyyətindədir. Onu özü gələcəyin qadını kimi, həyat yoldaşı kimi görür deyə ona hədiyyələri verir. Yoxsa hər yoldan keçən qadına və ya kişiyə hədiyyə vermirlər ki. Bilmirəm mən fikrimə qədər düzgünsə çatdıra bilirəm yoxsa yox. Siz mənə başa düşürsünüz yoxsa yox. Bu məsələ ciddi məsələdir. Olduqca ciddidir. Eləcə də birgə nikah dövründə alınan qızın zinət əşyaları. Bir qayda olaraq Azərbaycanda belə bir fikir formalaşıbdır ki, əgər kişi evə qızı alırsa, bu qızın hamısı qadının bəzək əşyaları sayılır. Halbuki belə deyil. Konkret olaraq toy günü, toya qədər və toy günü və toydan sonra qıza hədiyyə kimi, məhz bu sənə hədiyyə edilir deyə verilirsə, o qızın zinət əşyaları qadının hədiyyəsidir. Amma toydan deyil sonra birgə nikah dövründə ər var vadın birgə əmlak hesabına qızı zinət əşyaları alırsa yatır kimi, yatırım kimi yəni. Bildiniz? Yığım vasitəsi kimi alınırsa onda bu halda qızı zinət əşyaları ər var vadın birgə deməli mülkiyyəti sayılmalıdır və bərabər olaraq da bərabər bölünməlidir. Səhət və salam oğlum, axşamınız xeyir olsun. Xoş gördük. Salam Süleyman qardaşım. Necəsən? Havanda yox. Ramin Əhmədov yazır, salam qardaş, siz bu xalqı sabahki ümumxalq mitinginə çağırış etsəniz daha məqsədə uyğun olar. İlk öncə bu xalq bu uğurlardan qurtulmalıdır, sonra bu xalqın bütün problemləri ədalətli məhkəmələr yolu ilə həll oluna bilər. Təbii ki, elədir. Hər halda xalqı biz çağırsaq da, çağırmasaq da, mənə elə gəlir ki, xalq özü gözəl başa düşür ki, başa düşməlidir ki, mən dəfələrlə bunu mən deyirəm. Oğrunun qabağına çıxmasan, o oğurluğundan qətiyyən imtina eləməz. Bir divarı itələməsən, divar yıxılmaz. Onun da tarixin, nə bilim, zamanın hadisələri yıxar, yağışlar, tufanlar, qasırğalar yıxar, özünü yıxar. Millət azad olmaq istəyirsə, ümumiyyətlə bilirsiniz, Avropa mədəni dünya hadisələri necə baxır? Mesela kənardan baxırlar,
Mən bir dəfə bu barədə yazmışdım, bəzi dostlarım məndən incidilər, o müxalifət olan siyasətçi qardaşlarım. Məsələn, mən deyirəm ki, Azərbaycan xalqı hakimiyyətdən çox razıdır. Öz halından çox razıdır. Məsələn, mən bir con kimi, simi kimi baxıram Avropadan, deyirəm ki, bu əhali halal olsun bu hakimiyyətə. Hakimiyyətdən çox razıdır. Niyə? Çünki etiraz yoxdur. Amma başın tabı aşağı, çörəyin qazanır, işinə gedir, gəlir, yeyir, yatır, burada kef çəkir, dincəlir. Nə bilim, at çapır, gelirlər, vasibir sürürlər, 100 min dənə maşın sürürlər, orada burada kurortlar dolu, sanatoriyalar dolu, hotellər dolu, restoranlar hara gitsin dolu. Mitik də yoxdur. Etiraz da yoxdur. Deməli, hakimiyyət yerindədir, normal dərəcə qaydasındadır. John və Smith belə baxır, ay millət. Sən əgər etiraz eləməyəsənsə, mədəni dünya belə fikir deməli, formalaşdıracaq gözündə, hakimiyyət normaldır, gözəldir, demokratik rejim var orada, hər şey qanundur və xalq da halından razıdır. Ona görə də bu vəziyyətindən razı olmayanlar mütləq sabahki mitingə gedib iştirak eləməlidirlər. Gedib iştirak eləsinlər, sözlərini desinlər, oradakı deyiləcək şuarlara dəstək versinlər, ən azı hakimiyyətdə təmsil olan bəzi oğrular da ən azı xalqın bu birliyindən, qəzəbindən qorxub, bəlkə özlərini düzəldərlər. Bəlkə. Ümid də yaxşı şeydir. Bildiniz? Ümid tükənməz. Ümid eləyək ki, xalqımız birləşədə sabah öz etiraz səsini qaldıracaq. Mən hamınızı mitingə dəvət edirəm. Dostlar, bir şey biləsiniz ki, bəzi əmlaklar bilirsiniz ki, reyestrdə də qeydiyyatdan keçir. Evdir, maşındır, ofisidadır və s. O şeylərin qeydiyyatı qanunda tələb olunur, o şeylərin satışı zamanı, yəni onlar üzərində sərəncam vermək anında ər və arvadın hər ikisinin notarial qaydada təsdiqlənmiş razılığı vacibdir. Əgər belə bir razılıq yoxdursa, onda həmin obyektlərə dair bağlanmış müqavilələr etibarsız sayılır. Bu həm mülki məcəllənin 225-ci maddəsinin 6-cı bəndi ilə 225.6 həm də 337-ci maddə ilə mülki məcəllənin əqdlərin etibarsızlığının, müqavilələrin etibarsızlığının əsasları ilə bağlı. O 337-də yazıblar ki, qanunverdi yazır ki, məcəllədə müəyyən edilən qaydalara əməl edilmədən bağlanan müqavilə etibarsız, əqdlər etibarsız. 225.6-cı maddəsində mülki məcəllənin yazılıbdır ki, daşınmaz əmlaka birgə hüquq olan ərin və ya arvadın razılıq olmadan daşınmaz əmlakın dövlət reyestrində qeydə alınmış hüquq barədə bağlanmış müqavilələr etibarsız hesab edilir. Konkreti loru desək, əgər ərin və ya arvadın razılığı yoxdursa, onda ər və ya arvad təklikdə evi, maşını, silahı və s. o dövlətin qeydiyyə tələb etdiyi, qeydiyyətə aldığı şeyləri sata bilməzlər. Əgər belə alıq-satıq varsa, hətta qarşı tərəf bunu bilməlidir. Bu tip məsələlərdə mən onu da deyim sizə ki, alıcı deyə bilməz ki, mən bunu bilmirdim. Qanunu bilməmək məsuliyyətdən azad eləmir. Hər bir alıcı ev alanda, maşın alanda, çila alanda mütləq satıcıdan ərinin və ya arvadının razılığının notarial qaydada tələb eləməlidir. Yoxsa ona qarşı iddia qaldırılacaq, əmlak geri alınacaqdır və onun verdiyi pul da batacaqdır. Düzdür, bu məsələdə məhkəmə təcrübəsində bəzən belə müxtəlif yanaşmalar olur, amma hər halda qanun mən deyən kimidir. Qanunda yazılıb ki, əgər bir tərəfin razılığı yoxdursa, ər və ya arvad dövlət reyestrində qeydə alınmalı daşınan və daşınmaz əşyaların alıq-satqı zamanı razılıq yoxdursa, bunlar etibarsız sayılacaqdır. Daşınmaz əmlak bilirsiniz də torpaqdır, mal, mülkdür, hansı ki, yerindən bitişikdir, onun yerini dəyişmək mümkün deyil və yaxud da ilkin təyinatına ciddi belə tənasübsüz ziyan vurmadan yerini dəyişmək mümkün deyil. Bunlara deyilir daşınmaz əmlak. Daşınar əmlak başındır, silahdır bunlar, daşınar əmlaklar. Amma elə daşınar əmlaklar da var ki, onların qeydə tələb olunmur və qanun deyir ki, daşınar əmlaklar üzərində sərəncam ər və yaratı biri verirsə, onda güman edilir ki, o biri ər və yaratın buna razılığı var. Onu da bilməniz lazımdır. Yəni, deyək ki, ər xalilik satır. Mən də gedirəm ki, bir nəfər kişi xalilik satır. Soyuducu satır, üzr istəyirəm.
Mən belə güman eləyirəm ki, onun arvadının razılığı var. Yəni bunu burada onun həyat yoldaşının arvadının və ya ərinin notarial qaydada yazılı razı tələb olunmur. Bu daşlar əmlakdır, qoyub yolunda da satır. Əgər bu satqı nəticəsində qarşı tərəfə ərə və arvada ziyan dəyəcəksə, onların arasında tamamilə başqa qaydada mülki məcəllələrin normalara uyğun öz həllini tapacaqdır mübahisə. Dostlar, ər və arvad deməli konstitusiyamızın dediyim o 25-ci maddəsinin 2-ci hissəsinə uyğun olaraq ailə daxilində hüquq bərabərliyinə uyğun olaraq şəxsi və əmlak hüquqlarına bərabər şəxsi və əmlak hüquqlarına malikdirlər. İstər əmlak baxımından, istər şəxsi hüquqlar baxımından. Bayaq dedim, valideynlikdir, uşaqların tərbiyəsi bir təsirdir. Eləcə də ailənin digər məsələləri ər və arvadın hüquq bərabərliyi prinsipinə uyğun olaraq birgə həll edilir və edilməlidir. Ər və ya arvad özünə məşğuliyyətdir, sənətdir və yaşayış yeri seçməkdə azadlar. Bilirsiniz də bizim bəzən tez-tez çıxırlar bu millətin əxlaqını pozan televiziyalarımızda hansısa müğənni mən karyeramı ailəmə dəyişmərəm və ya da tərsinə danışırlar, saatlarla lakırtı vururlar. Burada məsələ necədir? Biz çalışmalıyıq ki, qanunlarımız bizim əxlaqımıza, dinimize uygun olsun.